Ya Allah, xoş gördüm hər birinizi, dəyərli izləyicilərimiz, evlərinizi məndən belə alsaz, təmir və tikintini yoxlatmadan almayın. Bunu sizə bir qardaş məsləhəti kimi deyirəm. Dəyərli müştərilərimiz, bugün sizlərə Mərdəkanda Şan Otelin yaxınlığında Bağlar masivində sizlərə torpaq qiymətinə, hətta torpaq qiymətindən də ucuz bu möhtəşəm həyəti təqdim eləyirəm. Bilirsiniz, boş həyətlərin qiyməti bu dəqiqə belə bir yerdə, yəni su çıxmayan, bax belə ağacların yetişdiyi bir torpaq 30 min manatdır. İndi siz vurun şotkaya, mən deyirəm siz hesablayın. 25 min manatdan mən buranın həyətini sayıram ən ucuz qiymətə. Amma halbuki belə ağacla olan evlər, həyətlər 30-35 min manatdır. 25 sotdur. Baxın bir dənə bu gözəlliyə, quşların səsinə. Bəh, bəh, bəh. Vallahi adam burada qocalmaz. Allah hər birimizə bax belə bağlarda qocalmağı qismət eləsin inşallah. İndi sizə bunun hovuzunu göstərirəm. Bax burada besetkası. Hazır besetkası. Bu sizə padarkadır bunun üstündə, bu evin üstündə. Orada axran evi. Giriş tərəfində qarajı. 2 mərtəbəli evi, orada manqalı, quyuları, iki cür quyusu, dövlət suyu. Su anbarına bax orada, Bakına. Bir dənə göstər zəhmət olmasa. Ay çox sağ ol ay Aynur, səni də əziyyət çəksən. Aynur deyir ki, kameramı heç kimə verməyəcəm. Səni ancaq özüm çəkəcəm. Demək, burada 13 metr uzunluğunda, 7 metr enində, 1,60 dərinliyində daşma tipli hovuzu. Hovuz tikən qardaşlarım, özünüz bu dəqiqə bu hovuzu tikmək üçün nə qədər xərc lazımdır, bir dənə kommentariyada orada yazsınlar, çox xahiş eləyirəm. Bir dənə yazın ki, bu hovuzun nə qədər xərci var. Bu da sizə üstündə padarka. Burada içində sauna, bağlı baseyni, nə bilim orada istirahət otağı, orada bir dənə veranda, böyük həyət. Bu ev də sizə padarka. Bu da sizə padarka. Bax bu ev də sizə padarka. Böyük bir evdir. Gəl gedək giriş tərəfində göstərək, Aynur zəhmət olmasa. Bax bunların hamısı sizə padarkadır. 720 min manat mən bu evə start deyirəm. Təbii ki, indi real alıcılarıma da endirim də eləyəcəm. Niyə də eləməyim? Mən qoymaram kimsə məndən küssün. Sonra orada it yuvası, nə bilim bir dənə də qazanxanası, çox şey var da, yəni həyətdə çox şey var. Burada da bir dənə axran evi. Burada iki maşınlıq qarajı. Bunlar hamısı sizə hədiyyədir. Yəni bunu bu insan pul verib tikdirib. Bax bu ev də sizə hədiyyədir. Torpaq qiymətinə sizlərə bu gözəlliyi təqdim elədim. Hələ torpaq qiymətindən də ucuz. Əgər sizin də belə evləriniz varsa, satmaq istəyirsinizsə, çətinlik çəkirsinizsə, rahatlıqla müraciət edə bilərsiniz. Məndən güclü əmlakçı tapmayasan qardaş, onu 100% qarantiya verirəm. Özünüzdən müğayət olun. Allah ruzunuzu bol eləsin, canınızı sağ eləsin. Görüşmək ümidi ilə inşallah. Sağ olun, hələlik.